Mendeki gücü oyal. Daim hareket ol. Bison güç mendedir. Ariel Oxy derinden temizliği harekatı çerçevesinde meşeni temizledi. Sıra çetin lekeleri soyuq suda temizlemeye geldi. Ariel Oxy soyuq suda belə effektiv formulasıyla bir yumadan çetin lekeleri aradan kaldırır ve mükemmel temizliğiyle temin edir. Siz de soyuq suda yumağa başlayın, Ariel Oxy ile elektrika 60% edek qənaət edin. Soyuq suda belə ilk yumadan qüsursuz ləkə təmizliyi əldə edin. Hər səhər tezdən bir qədəm əsən, günəşin enerjisini özündə hiss edərsən, pozitivsən, uğurlu günə keçər. Əsl çay dadıyla yumrağıq, həyatına bir qayla gələr. Nə yaxşı ki var Belka, hər çeşidin adın Belka. Berqa çayları əhvalınızı dəyişdirəcək. Axtardığın endirim və fürsət Solitondadır. Güclü performans və 1 TB yaddaşlı Acer Notebook indi endirimlə 769 manata. Notebookla birlikdə Lenovo planşetini isə 18 ayda cəmi 79 manata əldə edir. Fürsətlərə toxun. Telefon 180. Rəsmi sayt soliton.az. Soliton mağazalar şəbəkəsi. Berqa çayları və Bizonun baş sponsorluğu. Möcüzə yağları. Bizim süfrə və Olivia zeytun məhsullarının xüsusi sponsorluğu ilə Qız Atası serialı başladı. Ne eləsin axı? Hey, xanım gəlin. Ağır otur, Batman gəl. Mənim işimə qarışma. Ay kişi, sən alma bəs. Elə səhvim gedir. Salmam kişi, yıxır o Rüstəm kişinin evini. Hədə obrazı da. Rüstəm, Rüstəm. Baba, baba, burada deyəcək, hə? Deyir, mənim ailəm, umruq kimi olmalıdır. Deyir, barmağım açmasa. Deyir, biləngimdəndir kəsib. Ataram, deyirəm sözdə qüdrət var. Öyle kişilərdən deyir. Ay, Çingiz. Mən də sevirəm. Bu kino Əhməd harada? Əhməd kimdir bu? Sən niyə burada oturdun? Yəni mən kinəyə baxıram da vidadimə. Qıçımda sındırdı üstündə oturdu ki. Yer tapmadım bu boyda evdə. Bura tərəfə. Yenə də təpəsinə vuracaqsan. Hə, orası da öyle. Çingiz, ala sərin sərin iç. Hə, dur onu bir qıraqda iç sən. İgimə? Hə, dur onu bir... Hə, dur onu bir... Hə, mən ki qıraqdır da elə ora. Sən töktün dayı. Az da sakit olun Zəhki. Ne oldu, Zəhki bacın olar. Kimdir? Bacındır da, ne izləb, deyicə pul tutarım. Tamirlan məlidi bir dəqiqə. Ba, ne deyir? Bəli, Tamirlan məlidi. Tamirlan məlidi. Komandan var, niyə yoxdur? Avropada Real Madriddi, özümüzdə də Qarabağ. Yuxu ilə belə dedim, zarafat elədim. Komandam var, hə, komandam var. Oldu, yaxşı oldu. Bildim, bildim. Tamirlan müəllim yenə zarafatı tutmadı. Nə oldu, yev, sən də boğuldu rəngin, hə? Deyir ki, sabah vəzifəni deyəcək. Vəzifəni deyəcək. Amma bir çətinliyim çıxdı. Nə? Deyir, o vəzifədə olmaq üçün, orada iş yaratmaq üçün gərək sənin özünün komandanı olsun. Sabah o komandanı da yığ gətir bura. Futbol komandası? Hə ki, iş görmək komandası. Nə bilim, Real Madriddən danışırdın da ona görə dedim, nə iş görmək? Hardan yığmayayım, mən komanda yığmalıyam ki, mənlə orada işləsinlər. Hardan yığacaq? Nə bilim, qaldım belə, hardan çətin. Bildim. Papaysi, ay papaysi, qızımız gör Mahirə bibisi üçün nə şeir hazırlayıb. Ürəyim düşdü, elə bildim bina uçulur. Gözəlim mənim, canım, həyatım, evimin ışığı. De, papa qulaq asır sənə. Gözüm mələk baxıstı, çatım xalçan naxıstı. Mahirədən yaxsıdır, mənim xalam təhminə. Vay!
Necədir? Pis! Dolamısan məni. Bu şeirin harası Mahirəyə aiddir. Tərifnamə getdi yeri təhminəyə. Əsas odur ki, Mahirənin də adı keçir şeirimizdə. Bir sözə bir söz tapmalısınız. Onda mən də nasqı üçün şeir yazaram. Şeirin içində anamı tərifləyərəm. Xoşuma gələ. Bu da səbir. Onsuz da ana şeiri yazsan bilinməyəcək. Nasqaya yazmısan, yoxsa Tahirə xanıma yazmısan? Sənə elə gəlir. Öldürəcək. Öldürəcək bu Mahirəgil məni. Nə oldu yenə? Bir dənə problemlərin özləri həll eləyə bilmirlər. Yığılmışam boğaza. Demək ilə ha, demək ilə ki, Mahirənin əri Mahir səndən pul istəyib vermisən, yandırarsan məni. O gün məndən 800 matımını cüstürüşdürüb əlimdən aldısa, inanırsan qaytaracağım, qaytaracağım, verəcəyim, verəcəyim. İndiyə kimi gətirib çıxartmayıb. Fırnımı deşiklərindən gəlsin Mahir, heç sağ yeməyəsən. Alik, yazıq adam səndən pul götürdü ki, bu boyda qarğış yağdırırsan ona. Buna bax, mən bu boyda adam idi, mən yalan danışıram da. Yalan danışırsan. İtirmişəm mən yaddaşımı. Mənim yanımda oldu ya söhbət. Yazıq səndən dedi ki, istəyirəm pul. Sən deyir, sənə canım üçün yoxdur. İndi yadıma düşdü. Sənə canım üçün deyəndə indi yadıma düşdü. No, səndə heç olmur ki. Heç olmur ki, düdüyün sözü görəsən, belə yox, belə demirsən. Mən də deyirəm ki, nə üçün mən buna zəng vururam, bu telefonu götürmür. İnanırsan, pişman oldum. Bu vidadi mənim indiyə qədər komandası yoxdur, deyirdi. İndi sonra artıq vardır. Şəxsən mən Çina kimi həmin komandada bir nümayəndə kimi oluram, başqaları problem deyil, deyim ol, biz işə başlaya bilərik. Baş məşri qoyacağım səni komandaya, sən o komandada yalnız azar işləyə eləyə bilərsən, o da kənarda, stadionun kənarında sənin orada, o qrupa, o komandaya heç bir müdaxilən ola bilməz. Biz topdaşıyan olur. Yox, niyə kim ama, nə olub ki Çingizə? Nə? Komandada kimisi olacaqsa Çingizin onlardan nəyəz ki? Bana! Geyim keçim desən Çingizdə, Vik fason desən Çingizdə, əsil nəcabət kök desən Çingizdə, həyat yoldaşına qarşı diqqətli olmaq desən Çingizdə, qabiliyyət, qanacaq, mərifət desən Çingizdə. Hamısı var, hamısı. Nəyim bəyənmirsiniz, mənim başım çıxmır. Qabiliyyət, qanacaq, qanacaq. Qanacaq. Az qanacağı gözümə girir, az sənin ərin dərddir başladıq, dərd, dərd. Dərd döyür. Çingizin özünün bir dənə dərdi var, o da qaynatadan yarmayıb. Nə? Nə? Düzdürmüş. Ki? Fikir götürdü ki məni. Bu kişi çıxdı, getdi. Bu nə fikirləşəcək? Mama. Dinən bizi də komandaya götürsün. Dayan, görək elə bir nə fikirləşirik. O, bu gəlib orada oturmaqdansa biz olaq dayı. Qoymaram. Nə bilirsən, bu gələnlər ki? Nasıl yaşıda qulağım getdi, hələ bilmirəm ortada nə var. Çıçı, birisi kimi qoydursun, nə bir nə nöqtəsi var, nə virgülü var. Hazır bir imkan verir, təbii. Mən o qıda danışdım. Tapışqalarımı ver görüm. Mənim tapışqalarımı, mənim tapışqalarımı. Qoyasan ağzının üstünə. Sakit durun. Sakit durun. Tapışqa döyürü soyuq silahdır. Sən ömür billah beləsən. Görürsən, arvad ağzında bir kitablıq söz danışır. Gətirdin araya söz saldın, mamanın sözü qaldı havada. Nə deyirdin, ayma? Mən nüşüm. Daha heç nə. Mahirə geyil, qaynası ilə yola getmirlər. Bilirəm də. Getmirlər, bax, buradayam, burada. Da mən də neyniyim? Dedim ki, gedin ayrı yaşayın. Yorulmuşam, gedim yatım. Diyani, necə, indi bu halda, bu əsəbi halda sən yata biləcəksən, gözünə yuxu gedəcək yəni. Adı heç olmasa uzanım da. Uzanı da biləcəksən. Oturum, oturum, yerimdə oturum. Mən sən kimi interesin arvat görməmişəm, orada oturdun ya, burada oturdun, həmin şeydəli oturmuşsan da. Gedim duş alım. Hə, o başqa, al ginə, duş yaxşıdır, adamı yorğunluğu çıxır, düz deyirsən. Da əsəbiyəm. Deyirəm, gör necə qaynanalar var, gəlini yola verə bilmirlər. Gəl qızım, gəl. Gedək. Gedmək də çayımı içib gəlirəm. Pijamamı da çıxartı askinən, şifanerin dəstəsindən gəlimi dəyişəcəyim əynimi. Bizə gələn xoşbəxt olur. Bizdən gedən bədbəxt. Yazıq balam. Duşa gedirdin axı. Gedirəm. Halım var. Yola salım səni. Dur ayaqa yavaş-yavaş. İsti suda çim ginə var. Əsəbdən ölürəm. Soyuq duşda çim ginə. Yaddaşım da xarab. Soyuq duş yorğunluğu çıxardır, stresi batacaqsan.
Ne bileyim, elə şey soruşursan ki mənə. Ne işe düşmüşəm ilk? Mənim indi komanda yığan yaşımdır. Gərək elə adamlar tapın ki, etibarlı olsunlar. Kim var ilk? Etibarlı? Deyil, mənim əmim uşaqları. Fərasət, kəramət, ən yaxşısı elə fərasətdir. Adı kimi çox fərasətli uşaqdır. Boş bekar adamdılar, sənə arxa dayaq olanlar. Nazı, onlar indiyənə qədər boş bekardılarsa, deməli, lazımsız adamdılar. Heç kəsə lazım da ölürlər. Danışdı, danışdı. Hiç gör ağlıma gəlir. Hı. Başına dönsün, başçısı onun qadasını alsın. Ədiş, ədalət, kiçik qardaşım. Ha, onun elə cüssəli, belə totuşma-tuş olmağına baxmaya hərəkətlidir. Hərəkətli uşaqdır. Elə danışırsan ki... Nazı. Nə nazı, yenə nazı. Dedim axı, etibarlı adamlar lazımdır. Ha. Nəyə deyirəm ağzımdan vurursan? Yenə bir axtar görə ayrı kim var, ey? Axtar, itirmişəm ki, axtarım. Amma özümüzünkilərdən olsa yaxşıdır. Ha, qoy görək də, kimi tapmıyor, kimi... Tapdım! Ha. Heç ağlıma gəlmir, buna baxayım. Ha, nə? Üç dil bilir, yaz ora. Üç dil bilir. Kompüteri, gözünü yum, bilir ki, harda nədir. Sən onun savadından, sən onun dünya görüşündən Avropanın yarısını gəzib, yarısını gəzib. Sağ ol, Enad. Bax, budur. Bax, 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 o kimdirsə əsl mən deyən adamdır. Kimdir o? Özüm bizimkilərdən. Daha doğrusu bizimkilərdən. Kimdir, kim, kim? Səxavət, qardaş. Hansız? Qardaşım, Səxavət. Nə ağzı büzürsün, nə ağzı? Bu qədər sadaladığın gül kimi qabiliyyətləri axırda bir dənə qardaşım deməklə vurdun yerə, məhvələrəm. Nə pisdir, nə pisdir? Sənin qardaşının bir dənə qeyd olunası qabiliyyəti varsa, o da borc adı ilə pul alıb qaytarmamaqdır. Lazım deyil. Sən ümumiyyətlə, öz o ata evindən çıx, keç mən tərəfə, mənim evimə, biz tərəfə. Səninkilər belə fərasətlidir, səninkilər belə düşüncəlidir, dünya görüşlüdür. Hıyla zırıq qanmırlar. Yox, mənimkilər borc alır, qaytarmır, səninkilər alır. Gərək hər şeyə aylıq göz olsun axı. Bu hamamdan çıxdın ha, işıqı söndür də, əlin kulikatora çatmır. Kulikator, o kulikator deyil, kulikatildir. Mənim dil düzəldəmə bax, kulikatil. Kulikatilə əlim çatmır. Öz dilində danış da, kulikatil. Tərcümə elə, nədir Azərbaycanca? Sən deyinən, mən nə bilim, soruşarsan, o çox bilmiş bacın təhminədən. Özdə, ay bacım, hamamda kim məndə işıqı söndür kimdə? Vacib edir, dərəqin işıq yansın. Alik qaranlıqda kimi? Hı, deyirsən, bəs mən harada bilim şampunyum haradadır, skrabım haradadır, duş gelim haradadır. Danışırsan, elə. Mənim kimi, girdin hamama işıqı yandırdın, baxdın gördün şampun haradadır, sabun haradadır. İşıqı söndürdün, kim qaranlıqda? Nüşün qaranlıqda, çünki adam tən deyir, ürəyi sıxılır. Tez çıxmaq istəyirsən hamamdan, su da çox getmir. Yoxsa sən kimi, açmırsan, düşürdü, yanmırsan altında. Elə bir Viktoriya şəlaləsidir. Baş üstə. Başın güllər üstə. Deyirəm ki, sənin maman çox ağıllı qadın deyə Alik. İndi bilmirsən. Gördün. Kimi? Kimi deyirik, deyirəm gördün, bacınla qaynanası yola gedə bilmədi, tarix hamda ayırdı onların evlərini. Elə bir sən mama elə belə saç ağardı, bəs nə bilmişdin? Görünür. Azı çəpədə qoşma ye, görünür, rişqan diləməyə adam tapdı. Mama bir sənəcə qadındı. Necə qadındı? Özünə fikir verən qadındı. Gördü, bir amcaba burdan bir şeyləri ağarıb, saçının hamısına rəng qoyur. Malala. Malala deyim, söhbəti deyil. Mənim anam müdrik qadındı. Deyirəm ki, Alik, mamam belə müdrik qadındısa, deyirəm, bəlkə bizim də ayrı evlərdə yaşamağımıza razı olar, hə? Gicdədün, gicdədün. At bunları, yıxışar, aç bura yeri, gicdədün. Nə danışırsan, nə ev, nə ayırmaq. Özə mamamı müdürkləyib bir gündən otorəbə keçmiri. Çox səsə yüküyə salma ki ilə. Sən amma hər ehtimala qarşı sabah deyərsən mamama, bəlkə müdürkləyindən sabaha da nəsə qaldı. Üzvü çevir ki ilə, soyunuram daimən, üzvü çevir ki ilə.
kim? Çingiz! Ne olub, nəyin dərdin çəkirsən, nəyə fikir eləyirsən? Hə? Sən hardan bildin ki, mən fikir eləyirəm? Bax, mən əlimdən gələn qədər gizlədirdim ki, fikir eləməyim, deyir mən. Necə yəni, hardan bildin? Neçə illik arvadılam, mən də bilməyib kim biləcək? Sən nə vaxt ki kotlet yiyirsən, onu da bilirəm ki, fikir eləyirsən. Düz deyirsən, halal olsun sənə. Amma nə edeyim? Bu məndən asılı deyil. Sən atanla bağlı olan, bu müdadi mənimlə bağlı olan, bu vəzifəyə gedəcək deyə komandasını düşünməklə bağlı olan fikir mənə yatmağa imkan vermir. Deyir, mən ac olmuşam, mədəm incitir. Onu yiyirəm. Bax, bu bir komanda yığmalıdır. O komandaya dürüst, mərhətli, qanacaqlı işini bilən etibarlı adam lazımdır. Deyir, mən kim qaldı? Çin. Mən oldum mavi. Bəs bu başqaları kim olacaq deyə düşünürəm mən. Düzdürsən. Mən də oturub fikirləşirəm, çək çövür eləyirəm, görəm yox, başqa adam yoxdur. Elə ən layiqli də sənsən. Nətər mənə də fikir götür deyə. Qoy bir dənə də kotlet mən yiyim. Görürsən, fikir adamı nətər yedirdir. Qız atası. Hə, hazırlaşın, gedirik dənizə. Nazın halı yoxdur. Papa, mənim də halım yoxdur. İnarsın, heç işə getməmişəm. Olar ki, sabah gedək. Mən də evdə işləyib yorulmuşam, getməyək də. Bəs mən bu bizonları niyə almışam? Bizon için yorğunluğunuz getsin. Vşo, mən də hazıram, de. Bizon içdim, bir qram yorğunluğum qalmadı. Gedirik dənizə. Hə, gedirik. Ay, sağ ol. Aa, Çingiz, özün niyə pişirirsən? Deyərdim, mən hazırlayardım da sənin üçün. Buna səbəb yeni möcüzə yağıdır. İstifadəsi çox asandı. Baba, baba, qapaq açırsan, tökürsən bura belə, hop, vəssalam. Dedim, bir dəfə də mən pişirim, sən yiyəsən. Üstəlik də 100% qardal yağından hazırlanır, həm də kərə ləzzətlidir. Vəssalam. Sağ olsun, yeni möcüzə yağları. Hı-hı. Heç olmasa onların sayəsində Çingiz də yemək pişirərmiş. Deyirəm! Hazırlaş, gedirik rəfiqəm gilə. Bizi qonaqlığa çağırıb, qəşən kabab, ət qızardacaq bizim üçün. Otur oturduğun yerdə, hara gedirsən? Getsə gələk nəsə aparaq, əliboş getsə yola. Yox, Alik, əliboş niyə gedirik? Bizim süfrənin barbekü sosunu almışam. Bizim süfrənin barbekü sosu kababdan tutmuş ta sadə yeməklərə qədər hər şeyin dadını unudulmaz və iştah açıcıdır. Bəh, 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 bizim süfrədən elə danışdın ki, ağzım sulandı, getdi ye. Mədiş, mama zəng eləmişdi. Dedi ki, tez yeməklər hazırlayın, süfrə açıb papayla gəlirik. Bacışqa, niyə nə rahatsan ki? İstanbul lahmacunu zəng eləyin, nə istəsə gətirsinlər. Doğrudan, zəng elə, amma mamaya demə ya, deyərsən gözümüz pişirmişik. Çox dadlıdır, çox ləzzətlidir. Deyirəm, ev yeməklərinin dadı tamı bir başqadır də. Biz hazırlamamışıq ki, İstanbul lahmacunu zəng eləyib sifariş verdik, onlar gətirdilər. Dözmədin də, dedin axıram. Onda sağ olsun İstanbul lahmacun. Ay, sağ ol, həlbəttə sağ olsun. Qız Atası serialı reklamlardan sonra davam edir. Səbahınız xeyir. Ay, sabah xeyir olsun. Nuş olsun. Çox sağ ol, Alik. Sənə də nuş olsun. Sağ ol, həyatım. Alik. Can. Canın şirin. Hə. Dedin Tarix ama. Neyi? Hə, dedim, yoxsa demədin? Ay, hər şey yaxşı olacaq, narahat olma. Hə, inşallah. Səbinə, heç nə deməyib mənə. De görüm, nə məsələdir? Hmm, Tarixam, amma özünə sərf eləyəndə sırazu deyir. Nə məsələdir? Hansı? Aaa! Yanmayasan səni, o məsələni deyirsən. O məsələni. Bildim. Ay, bala! Ay, can! Oo, gözünüz çıxmamış, deyin görüm, nə məsələdir? Ana, ailənin dayanıqlığı kişi-qadın arasında olan eyniyyət yox, fərqdir.
Məhəbbət özü də bu fərqin sayəsində mümkün olur. Ancaq böyük məhəbbət ailə həyatındakı bu anlaşılmazlıqları aradan qaldırır. Ata, ananın evladı olan sevgi təbii məhəbbəti göz önündədir. Evladın ata-anaya olan məhəbbəti isə şuurludur. Bütün bunların fonunda bu qənaətə gəlirik ki, daxili çaxnaşmada bu fərqlilik, bu eyniyyət ailə tablosunu sarsıdır. Ailənin... Tarix hanım, biz ayrı evə çıxmaq istəyirik. Papula, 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 mən gizlət yerimi heç kəs bilməsin. Olur, Aycım, papula, papula, Aycım, nə olur sənə? Papula, mən gizlət yerimi tapmaq. Kim gəlir, nə olur, Aycım? Əjdaha gəlib məni tapmaq, papula. Qalq, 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 qalq. Papula, nağılların sonunda göydən 3 dənə alma düşür. Ha. Bax, papula, biz o almaları yıxsaq, varlana bilərik. Əlizim, ürəyin alma istəyirsə, alıb gətirərəm, yiyərsən, narahat olma. Papula, biz varlanmaq istəyirik. Yorulmuşam, artıq bezmişəm, papula. Ay, varlanmaq istəyən adam yorulmaz, bezməz. Varlanmaq istəyən adam gərək döyüşkən olsun. Bildiyin? Döyüşkən olsun. Gəl, bal aşqım. Anana deyə gəlsin, məni yola salsın. Mən tutdum söhbət. Bu da təzə çıxdı, hə? Deyin görüm, hansı kitabda yazılıb ananı baladan ayırmaq? Hə? Hansı ürək sahibi ananı baladan ayıra bilər? Can, elə bir ki, əti dırnaqdan ayırırsan. Elə də belə sakit oturub, elə bir ki, cənnət bağındadır. Böyük günah işlədir səni, xəbərin var. Tarix hanım, necə olur ki, siz qızınızın evində ananı baladan ayırırsınız, günah olmur, amma bizdə günah olur. Söz tapdı deməyə, söz tapdı deməyə. Amma düz deyir də, acığıva gəlməsini, səndə də az yoxda ayma. Böyük günah işlədirsən. Ay bala. Hə? Mən qızımı qaynanasından ayırıram. Mən ana-bala arasına girmirəm. Tarix hanım, siz bu ayrılığın adını nə cür istəyirsiniz qoya bilərsiniz. Amma biz dayı qərar vermişik, gedirik başqa evə. Biz? Bəli. Yəni siz? Mən, yox, biz deyəndə Nazoşla, Tahoşla özünü nəzərdə tutur. Elə oldu, Alik. Bilirsən, bayaq axı mən söz deyirdim, yarımçıq qaldı. Fikrimi tamamlamadım axı. Məsələ burasındadır ki, deyir, xoşbəxt ailələrə baxanda onların hamısı eynidir. Amma bədbəxt ailələrə baxanda çox qəribədir, görürsün ki, hələsi bir cürdür. İndi burdan belə bir qənaətə gəlirik ki, əgər kişi qadının dediyini eləmiş olsa, qadın neyniyə? Deyər, hər şey gözüm üstə, ləhbey. Amma qadın kişinin sözündən çıxamda kişi qızışıb düşür ortalığa. Deyirsən, mənim dediyimi elə söyüdün. Ay, vidadi, mən bilirəm, sən heç nə yemirsən. Əldən əyaqdan düşəcəksən, bir gün görəcəm ki, yıxılmısan, tiltab olmasan, çıxmasan. Ay, Nazı, ay, Nazı, mən bu dəqiqə yemək halında da öyləməyik. Mən gedim, görüm komandaya kimi tapıram, sən də bir cəməlli fikirləş. Elə danışırsan, fikirləş. Kimi fikirləşəcəm, ey? Yaxşı kürəkənlərin var da, seç birini, olsun komandanın. Nəzi, bu kürəkən söhbətin yığışdı. Yığışdı, yığışdı kürəkən söhbətin, dizdi bir daha deməyəm. Şəxsə, mən özümü sizin kürəkəniniz hesab eləmirəm. Divan, mən sizin bir oğlunuz kimi bu fikirlə razıda bir kürəkən söhbət lazımdır. Xüsusən də o Aliklə bu balaşka heç lazım deyil, divan. Sən sakit dur. Yaxşı namizət istəyirsən. Mənim qardaşım səxavət. Yox, nöqtə. Nəzi, dayan. Sənə loteriyanın pulunu verin, başın biraz yaxşı işləsin, rahatdan, ala. Vidadi müəllim, baxın, məndə qəşən bir siyahı var. Mən tutmuşam bu siyahını, komandanın üzvləri olacaq. Mikrob, bu 5-6 nəfərlə düzələn işdə öyləyik. Biz bənəsiyik.
Bir yana futbola 5-6 yok, 5000 altın adamla gelirim. Buyurun bak. Bu boyda siyahı var. Ha, şimdi de çok büyük oldu senin bu siyahın. Niye? Görürüm borcu alıp kaytarmadığın adamların hamısının adını yazmışsın. Bəli, yazmışam ama narahatımı son əlavə elədim. İki nəfəri çıxacağım. Biri o xoşumuza gəlməyən Alikdir, o birisi de o Baraçkadır. Bəs deyil, bəs. Nə qışqırırsa qaynatamın yanında. Yaşlar bana. O tərəf elə. Yaxşı, onda mən belə deyim. Gedim Bəybuğun babamın nəsinə müraciət edeyim. Çünki sən narahat olma. Mən əsəbləşdirəndə mən hər dəfə sənin Bəybuğun babanın sülaləsinə müraciət edirəm. Kimi tapdı sonra? Çingiz. Bəli. Sən keçirsən içəri. Bəli. Maman qurban. Bəli. Mama indi gəlir. Mama gəlir. Qurban deyəndə bilirsən də mama nəyi nəzərdə tutur. Sağ ol. Nazı. Get. Get. Nazı. Can Nazı. Qadan alım, başına dönüm. Buyur. Bu işlə ciddi məşğul ol. Bildin də qadan alım nə deməkdir? Bildim, bu tırbroda... Hə, dindim. Qutardı. Bundan sonra heç kim mənim xətrimə dəyə bilməz. Çünki qarşınızda bir muavin arvadı dayanıb. Dur, mənə yer ver. Gəl otur, bacuşka. Gəl otur. Axı qəmin olsun. Hamının başına iş gələ bilər. Otur. Dəldi ki bu. İnansan təhmiş. Biz də dərk eləyirik ki, varlanmaq üçün döyüşkən olmaq lazımdır. Bilirik. Düzdür, bacuşka. Döyüşkən olmaq lazımdır, uduzmaq olmaz. Gedirsən Papulyanın yanına, deyirsən ki, mən muavin olmaq istəmirəm. Döyüşürsən, vuruşursan, özün istədiyinə nail olursan. Düz deyir. Mən deyirəm, mən muavin arvadıyam. Bunlar deyirlər, döyüş, döyüş. Xoruzla da mən döyüşüm. Dəli dilə verir. Nə olub? Ay döyüşənlər, ay vuruşanlar, ay savaşanlar. Sənə nə demək? Səs-səsə də bax. Təpiyimin altına salacam indi sizin. Bax, onda döyüşəcəksiniz. Deyəm, darıxmısınız tapşqanın altı üçün? Darıxmısınız? Balaşka, mən bildim. Balaşkam, inanırsan, mən də indi başa düşdüm ki, Papulya nəyə demək istəyirmiş? Nə yaz? Niyə bildin? Sonra bilərsən. Nəyi sonra bilərəm? Sonra biləcəm. Nəsə olacaq? 100% nəsə olacaq? Bilirsiniz, mən başa düşürəm ki, anam müqəddəsdir. Deyirəm ki, nəsə alanda iki-iki alın ki, bilmək olmaz da bir də gördünüz, harasa köçdünüz, getdiniz. İndi biri sizdə qalanda, biri sizlə danışıram, fikriniz məndədir. Deməyən başıma gələn kimi. Mən hardan bilərdim mənim başıma belə bir iş gələcək. İndi qalmışam belə naçarə. Hə? Nə oldu? Ay qardaş, alası olma. Elə də qaldırdı, elə bir tabanı başıma vuracaq. Söz danışıram, dilimə əziyyət vermiş oldum. Nə hım dedi, nə hım. Çıxdı, getdi. Boş ver. Hə? Əsas deyirəm ki, axşam evə tez gəldi, icazə ala bilərsən. Köçmək lazımdır, sən asan gəlməsin. Niyə buydu pal-paltar qalıb? Sən elə belə taban 56-san, diyanmısan, sözünün üstündə. Budu-budu. Sən paltarlar bu evdən yığmaq üçün bizə ən azı bir həftə vaxt lazımdır. Özü elə bir sənin anon yoxdur. Sən necə məni bəs anamdan sən ayrı salab edirsən? Sən elə bilginən ki, bu əti dırnaqdan ayrılsan. Mən necə arvaddan ayrı qalacağım? Bir təhər edirsən, mən yesən. Mamandan ayrı qala bilmirsən, yoxsa pensiyasından? Danışdın da. Ay qız, ayrı evində ayrı rasxodu var da. Bunun təsəvvürü ki, bunun qazı, bunun ışığı, bunun suyu. Halvadır bütün bunları ödəmək, puldur, yamısı yazacaq. Sən narahat olma, Alik. Köməkləşərik, bir yerdə hamısını ödəyərik, Alik, hə? Bir dəqiqə deyəm, burada mən pişəm-pişəmliyinə mənə sığal çəkib tumarlamayı. Köməkləşmək üçün ancaq köməkləşib sənin kosmetikaları biz ala bilərik. Amma mama ilə bir yerdə qalanda. Arvad indi bizə kömək eləyir də, indi də, əyri oturaq düz danışaq. Eləmir. Eləyir. Bax, sən özün bilərsən. Sən köçsən də, köçməsən də, mən gedəcəm ya mamam gildə qalacam, ya da səndən ayrı evdə qalacam. Vəssalam. Da ayrı qalan uydursa, ərə gələndə qoyardın da bu şərti də. Neçə ildə... Orada deyəm işlərim. Tavanı satıcıyam onu. Ay qardaş. Qız atası. Əlikram,
Mənə biraz pul ver də, salitondan bir iki şey almaq istəyirəm. Əgər salitona gəlmirsənsə, əlavə pula ehtiyac yoxdur. Çünki yayın qızmar fürsəti salitondadır. Məhsulları həm nağd qiymətinə, həm də faizsiz hissəli ödənişdən almaq istəyirsənsə, bu təklif əsl sənin kimdir. İndi nağd qiyməti 3 aya bölərək istənilən məhsulu faizsiz hissəli ödənişdən almaq olar. Necədir? Əla! Onda salitondakı bu fürsəti qaçırtmaq olmaz. Bugün nasrinim sıfırdır. Əhvalım yoxdur. Aton gələndə özün qulluq eləyərsən. Sənə bergamot ətirli berqa çayı gətirmişəm. İç əhvalın düzəlsin. Berqa çayının gözəl dadı, zərif ətri gümrahlıq bəxş eləyir. Yorğunluğu aradan götürür, stresi azaldır. Buna bax, sən deməli mənim dərdimin dərmanı bergamot ətirli berqa çayıymış. Əhvalım düzəldiyi ay təhviş. Deyəsə atondur gələn. Bax, mən gedirəm atoğu qarşılamağa, bir dənə də onun üçün bergamot ətirli çay gətir. Əli Kiram, həmişə əli dolu gələsən. Nə almışsan? Əli və zeytunlarının qara, yaşıl, tumlu, tumsuz, qısası bütün çeşidlərini almışam. Əli və zeytunları Abşeronda heç bir kimyəvi gübrə olmadan yetişdirilir. Birbaşa sağlamlığa faydası var. Onda bacım gilə gedəndə, mən də bu əli və zeytunlarından alıb apararam. Qoy onlar da bu tərkibi vitaminlərlə zəngin olan əli və zeytunlarından yeyib, sağlam həyata başlasınlar. Təhmiş. Hə. Deyirəm, adam nəndə imkan ola. Hə. Və götürəsən bu balışların üzərinə yazdırasan ki, vəy nəhsinin balışı, deyirəm! Heç kim buna toxunmasın, əl vurmasın. Yaxşı fikir deyə Çingiz. Bax, sən nə vaxt müdür olacaqsan, maaş alacaqsan, ha? Mən də balışların üstünə yazdıracam ki, müdür arvazının balışı, heç kim əl vurmasın. Deyirəm, sağ olsun, Suzani Baku Tekstil. Bax, İstəyir balış olsun, istəyir süfrə olsun, pərdə olsun, xalça olsun, geyim olsun, ümumiyyətlə parçaya aid nə varsa, hamısının üstünə istədiyin yazını, istədiyin şəkli çap eləyib verirlər. Onda sən Suzani Baku Tekstil'dən sifarişini ver, mən də gedim pul qazanmağa. Qız Atası serialı reklamlardan sonra davam edir. Buyurun, buyurun Nəzəkən xanım, buyurun. Ay, sağ ol. Bir dəqiqə, icazəni təkəşim demə Nəzəkən, nə olur? Buyurun, buyurun, tanış olun. Hə. Vidadi müəllimin kadrlar şöbəsi üzrə... Aa. Yox. Nə? Buyurun, tanış olun. Vidadi müəllimin kadrlar şöbəsi üzrə... Yaxşı, kadın köməkçisi Nəzəkən xanım, bu da Can Polat. Hə. Yaxşı, xoş gəlmişsiniz. Mənə də görüm, bu nə məsələdir, bu neynir burada? Mən deyərəm indi, mən başa salıb. Məsələ belədir ki, mən neçə vaxtdır, günlərdir, buraya qədər yeyə, içə-içə, pul istəyə-istəyə, kədərlənə-kədərlənə, əzab çəkə-çəkə, deyirəm, qərar verdim. Qərar verdim ki, mən vidadi müəllimin müavini olmaq üçün layiqli deyiləm. Ona görə də, bax, bu insan tam layiqli bir adam kimi mən tərəfdən sizə təklif olunur. Çünki saxla, sənin o qərarların məni heç maraqlandırmır, özün bilərsən. Bu, adı nə oldu? Can Polat. Can Polat, sən bilirsənmi kimin yanında işləyəcək? Bəli, bilir, bilir, bilir. Bəli, bilirəm. Məlumatım var. Ay, sağ ol. Vidadi müəllimin komandasında olacaq. Olacaq. Başqa nədir bilirsən? Bax, dil demə, Nəzakət xanım. Bir dilləri var, gəlmədən sən dilin özü belə bunun qabağında məhətlər qalıb belə. Bəli, bu bildiyi dili heç ilan da bilmir. İt dili də bilir, Çingiz dili də bilir, deyirəm! Hər şeyi bilir. Ay, sağ ol. İndi sən sus, özü danışdın. Bax, başqa nə qabiliyyətin var? Səni, bax, bu belə... Bir söz var, fərqləndirən nədir? Onu istəyirəm, öyrənim. Səni neyin var? Fərqləndirən. Hə, fərqləndirən nədir? Mənim fərqli cəhətlərim çoxdur. Hər müdür istəyər ki, mənim kimi işçisi olsun onun yanında. Kim müdürün dalıca danışdı, tez qeyib çatdırıram müdürə. Lazım olanda qapı pusuram. Lazım olanda söz aparıb, söz gətirirəm. Gətirir. Yaxşı. Necə?
Yaxşı, yaxşı. Yox, yox, sakit dur. Başa gətir, baxar. Sakit dur, çünkü sən bizlik deyilsən. Deyirəm ki, dur ayağa, Can Polat. Mən səni gəşək yola salım. Bəli, bizlik deyilsən. Gəl, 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 gəl. Necə yəni bizlik deyilsən? Necə yəni, necə yəni, necə yəni, necə? Mən bu işe düzəlmək üçün, bu şirkətdə bir dadım əlimi yanında işləmək üçün. Bu şəxsə ödəniş eləmişəm. Buna. Buna. Saxla. Vururam sənin ölürvi, qoyuram yanıva. Sən kimsən, hə, mənə əl qol atırsan. Gel, sən də düş qabama. Həli düş qabama. Get bundan. Get bundan. Bax, bu alçaqdan. Bu alçaqdan. Kulumu al. Kulumu al. Kes sənin kürəkən başıma. Baş. Kürəkən. Ah, gəldin. Ayma, sənin qadalar balaram mən. Ayma, mən səndən ayrı necə yaşayacağım, ayma? Atayan görmüyor. Bu nə ayrı? Arvadınla razılaşdın? Arvadımla razılaşmadım, e? Hə. Sənin reaksiyanı yoxlayırdım ki, görün məni olan münasibətindən yerdədir. Yenə də qızlarımı məndən çox istəyirsən. Demək, mən desəm ki, ged ayrı qal, o saat razılaşacaqsan, hə? Qız, ana sözü qanun deyil mənim üçün, hə? Sən nəyi qoyub, nəyi danışırsan? Özə gəlinim burada idi, ağzımı açmağımı gördüm. Bir dənə toz tozanaq, bir dənə tufan qopardı, burada gəl görəsən. Daban əllatı götürüldü, getdi nəskanın üstünə. Getsin də, təzə xəbərdir. Deyirsən, belə vəziyyət kritikləşəcək də ayda. Abam, nəyi kritikləşəcək, hə? Xox, mən qorxdum, qorxdum. Nəyi kritikləşəcək? Mən fikirləşirəm ki, sənin Mahirə ilə verdiyin qərar ki, yoxdur. Nəskada o qərardan bizə verəcək. Onda nə deyəcəksən? Heç. Dur. Hı, durmuşam da. Şimdi söz gəlişi dedim de, her sözden söz tutursan. Gedek. Hara gedek? Naska gilə. Gedek, ama ben fikirləşirəm ki, Naska her ne kadar olmasa da müdürük kadındır. Əncam çəkəcək bu məsələlərə, ne deyirsən ayma? Naska müdürükdür ya mən. Gedek görək. Yaxşı. Gel. Sen de müdürüksən, iyi ama sen el bilginin ki, müdürüklük etapını keçmişsən. Sen indi ahıl kadınsan. Başla da Balaşkam. Başlayalım Balaşkam. Getdik. Balaşkam, bu tahtanı kırdık ha. Ondan sonra zarlanırıq. Onu biraz yukarı tut ki Balaşkam. Mən ruhum da yukarıda olsun. Bile yaxşıdır. Toz kaldırırsan. Biraz daha yaxşı eləyəm. Balaşkam, sən yaxşı tutmuşsan, axı nətər yaxşı eləyəm. Biraz belə dur, biraz belə dur. Belə? Balaşkam, biraz nazik taxta gətirərdin ki, tez qırılardı, tez də varlanardıq da. Balaşkam, heç onu ağlım kəsmədi. Sən tut, mən onu qıracam. Qır. Ağa sürre, bərəkallah. Sınmır. Sınmır. Sınmır, hə? Sınacaq. Bir dayan görün. Bir dayan görün. Sənin başın işləmir, bunun keç işləmir, bu doğulandan şariklərini itirib. Nə olur? Nə xəbərdir? Heç Van Dam, Cek Can, o bədəbətdə Bruce'lu belə qələtlər eləmir. Nə, nə? Sən qaynananla daşı, nə yerləndir sən babamda? Papula dedi də bu qələti elə. Dedi ki, varlanmaq üçün döyüşkən olmaq lazımdır. Əzimkar olmaq lazımdır. Mən də elə-eləyəm. Amula, Balaşkamın döyüş ruhunu yüksəldirik. Qalxır, qalxır, döyüş ruhum qalxır. Bəsdir bu. Göstər Balaşkam, göstər gücünü. Səbuhi, hələ bu yaşıma çatmışam, məni belə yandıran olmamışdı. Səbuhi, bura gəl. Bura gəl dedim, sənin ruhunu nəzakət məhv edəcək. Az mama, mamanız öldü. Mamasız qalasın. Enerjini saxladım, amma enerjini saxlayıb
Birazdan kaça-kaç içeride olacak. Ne kaça-kaç? Kim kaçır? Hara kaçır? Hardan kaçır? Kim kaçır? Bu ne danışır ay kız? Tarık hanımla Aliye Kümeyem dalınca kaçım seni içeride gözlüyürler. Az külmeyen başıma az. Ben dəlilərin içinde kalıram. Ahmet iş. Dəlilərin içinde yaşayıram. Onun haberi yoktu. Gül başıma ne zaket? Gül, gül, gül. Ne olur yine? Ne vəzir? Telefonun hanı WhatsApp'a yazmışam. Oxu da. WhatsApp vaxtıdır. Benim WhatsApp okuyan vaxtımdır. Kül senin kız başıma. Kaça-kaçdı. Kül geç düştüler, eşittiler konuşurlar, gel. Alik, bak Tahirə xanım müdürük kadındı. Elədin. Sən özün dünya görmüş, mövqeyi olan bir ailə başçısı. Ay, çok sağ ol. Bak, Səbinə oxunmuş kızdı. Yani siz ailəlikcə belə ziyalı ailəsiniz. Nənə bir şey maraqlıdır ki, bu qədər ziyalı insanın yığışıb toplaşdığı bir evdə niyə belə tərəddüdlər var, nəyi alıb verə bilmirlər, konkret bir fikrə gələ bilmirsiniz. Ürəyim üzüldü ixtisarla dinən qısası. İxtisarı odur ki, boşanın. Gələ, gələ, bu da bu. Əsəbiyyəm. Nə oldu? Nə oldu, kim nə dedi sənə? Səni görüm, təngə nəfəsəm. Nə oldu? Tənti deyə, ona bax. Ağzım da yandı. Nəzakət, nə var? Uzun uzadı danışmayacağım. Sənin bu qızın məni bax, boğaza yığıb. Aa, mən sənə neynəmişəm ki? Aa, səni demir, mən səni neynəmişəm. Mamule, mən demirsə, bəs mən kimin qızıyam? Sən Vidadinin qızı, sana əl çək bizdən. Qiyiminə bax. Sakit olun. Naska, can. Sözümün canı var. Sən gecələr ona yatmazdan qabaq bir stəkan keçi süd verginən. İçinə qatqinən bir qaşıq bal, bir qaşıq mixey tozu, bir qaşıq zəncəfil tozu, bir qaşıq zərdəçal tozu, bir qaşıq zərdəran tozu, dalı var. Yarım qaşıq soda, üç damla yoda, axırda da verirsən at pırtlağı yağı. Qarışdır gidən qoy içsin. Beyninin sasudaları açılacaq. Yox, bir pasudaları açılacaq. Bir dəqiqə deyə görüm nəyə açılacaq? Beyninin sasudaları, sasuda. Öz dilində dedə sasuda, elə də qəşəti sasudaları. Bilseydim deyərdim də. Başqa şey üçün mən yığmışam sizi bura. Bir dəqiqə dayan görək. Xeyir de, qoy xeyir deyək. Canım. Durun, oturun, durun, oturun. Xeyir işdir. Rahatdır belə mənə. Gör nə deyirəm, gör nə deyirəm, mama qurban. Tahirə, bu Vidadiyə yeni vəzifə veriləcək axı. Canım. Tamirla müəllim də deyib ki, bu vəzifədə ay Vidadi yeni komanda olmalıdır. Komanda. Hə, komanda, Laf yaxşı, ay nəzakət. Mən bura öz məsələm üçün gəlmişəm. Sizin məsələni sonra həll eləyəm. Gör nə deyirəm, gör nə deyirəm. Qoy rahat oturum, gör nə deyirəm. Oynatın qadını yerindən. Az gör nə deyirəm, gör nə deyirəm. Yaxından qulaq as. Bu komandada hər ailədən biri olmalıdır. Bax, biri. Bax, beləcə. Mən də deyirəm ki, Mahirə, qızın özgə adam deyil ki, sənin qızın bizim balamız, onda baldızı. Ərinin adı nədir onun? Ərinin adı nədir onun? Deyildim mən sənə mail. Nə? Sən etdin əqlimi zail. Mənə tən eyləyən qafil səni görəcək utanmaz mı? Körradın. Fizuli. Adı Fizulidir Mahirənin ərinin adı. Mail. Az maildir, nə Fizuli? Eşit gör nə deyirəm. Bəs sözümün canı odur ki, qoy o komandanın içində mail olsun. Ah, nəzakət. Can nəzakət. Sən nə müdrik qadınsan. Nə ağıllı qadınsan. Necə gözəl fikirləşmişsən. Baba, qaşılma tutdu eməni, suprastinin yoxdur. Yox. Əsəbləşdirdin eməni, heç də elə deyil. Əgər Mail bu aliyyə sızsa, Çingizlə qoşalaşacaq, gəl ha, gəl deyə, sonra gəl çıx ginən bunun altından. Stop! Birincisi, Çingiz bəyin əslidir. Onun heç kimlə birləşməyə ehtiyacı yoxdur. Hər şeyi tək başına da bacarar. İkincisi, Çingiz özü bilər, kimin evinə sızar, kimin evinə sızmaz. Mama, bəs bizim məsələmiz nə oldu? Biz indi ayrı evə çıxırıq ya, çıxmırıq? İşte da. Ay qızım, sən nəzakəti belə suallardan yorma. Sağ ol. Bax, necə istəyirsən, elə də elə. Tək ki, siz xoşbəxt yaşayın. Gözükür qaynanaya baxın, müdriksə... Ah! Onun barmağıdır. Kimin barmağı? Vidadinin. Zəngi basan kimi bilirəm ki, onun barmağıdır. Gəldim, ay Vidadi! Belə arvadlar var, burada oturub, buradan ora ərinin barmağını görür. O da əridir də. Nə oldu? Bazı, mən səndən soruşuram, nə oldu? Vəzifədə məndən işləmək üçün komandaya adam tapa bildiyin. Bax,
Eşit gör nazı ne deyir. He. Hamıyla məsləhətləşdim. Hamıyla. Kimin ağzını aradımsa bir ad dedilər. Dedilər ki, ondan o tərəfə yoxdur. Qardaşım Səxavət. Səxavət. Hə, nə? Nə ağzı düşürsən? Kimlə məsləhətləşdin, ay nazı? Öyle özümkülərlə, kiçik qardaşım ədalətlə. Yox, Nazı, belə düz gəlmir. Niyə? Uşaqlar haradadır? Burada. Nazı, bir ideyə gəlib ağlama. Nə ideyə? Yox, yox, keçə içəri. Sən uşaqlar, burada, yox, yox, uşaqlarla bir yerdə danışaq. Niyə mənə danışa bilməsən? Yox, bunlarla bir yerdə gəl. Ah, Vidacım. Salam, Vidacım. Salam, papçıq, açıq, gəl. Oturayım. Vidadının nə səbir, qəşə sözü var. Deyiş, mən də bilmirəm, deydim. Hamı buradadır. Hamı buradayıq. Əziz ailəm. Can. Mən qərara gəldim ki, elə komandam xanımlardan ibarət olsun. Qızlarımı yığın başıma, əl-ələ verək, işləyək. Vidadicim, sənin bu xəbərin mənim üçün biraz məyus oldu. Görürəm, o siyahada mən yoxam. Amma, mama. Mama. Dəyərim ninca bana. Qadınların arasında bir katib əliyi bacalır ki, gəl görəsən. Tarif hanım özü istəyirsə, onun kimi sabahlı, təcrübəli, əsas ailəni idarə eləyə bilən, mehribanlıq yaradan birinin mənim komandamda olmağından şərəf duyaram, şad olaram. Can, təbrik edirəm sən Ayman. Gördün, iki daşın arasında səni necə mən işə düzəltdim, iki ay kommunal xərcləri sən verəcəksən. Belə görürəm ki, elə eyni evdə bir yerdə qalası olduq. Malik, mən sənə kartımı verərəm, amma bu məsələni sonra danışarım. Aşı, bir dəqiqə dayanın görməyə və belə nəsə açmadı bu məsələ. Hə, yığdın ora, heç nə, arvat komandası. Bunların arasında bir kişi olmalıdır. Məsələn, götür elə Səxşi, qardaşımı. Qoy, rəhbərliyə eləsin. Yo, yo, mama, mən səndən 50% razıyam. Niyə? Bir kişi lazımdır, amma daim kimi yox. Çingiz kimi bacarıqlı, iş bilən və sədaqətli bir. Çox, çox. Bacışqa, çox sağ ol. Öpürəm sən ki, mənim balaşqamı təklif elədin. Nəsika, keçi südü. Bir istəkən keçi südü. Yatmazdan bir. Bir dək, bir dək, Tamirlə müəllim. Tamirlə, nə deyirsə? Aha. Dinən qızlarım. Bəli, Tamirlə müəllim. Elə mən də hazırlaşırdım ki, gəlim komandamı sizə təqdim eləyim. Çingizi də de, Çingizi də. Necə? Nə? Nə? Lazım olmadı. Qalsın, qalsın da. Nətər? Nətər? Bildim, bildim. Aydındır. Sağ olun. Nə olub? Nə oldu? Nə qalsın, nə sağ ol, nə dedi? Nəzakət. Çingiz sənin qardaşın Səxavəti də götürür. Gedib Tamerlan müəllimin yanına. Deyib ki, elə Vidadi müəllimin komandası bizik. Qabaqcanda İşləmədən ondan borç pul istəyirəm. Tamerlan da dedi ki, belə komandası olan adama vəzifə vermək tezdir, olmaz. Vay, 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 vay. Arba tirtap oldu. Yenə getdik bunun ərinin badına. Niyə yem badına? Borç alıb, borç niyə olur ki? İşə düzəlib, avansını alır da işləyəcək sonra. Mama, o necə deyirlər? İşçinin alnının təri qurumamış, gərək pulun... Qoyacam alnının üstə nə etdi? Dirsənlə. Qoy bir bunun alnı tərləsin də, hər yeri tərlədi qaldı alnı. Getdi, gül kimi peçatlayıb taqqıldadacaqdın, qaldın işsiz ay katibə qız. Nəzakət, sənin bu qızın bizim məsələmiz necə olacaq? Başa düşmədim, bu nə səs tonudur? Deyir, gəmidə oturub gəmiçi ilə savaşır, evimdə mənim. Bu nə xod gəlməkdir? Onsuz da əsəbimin o pis vaxtında dayan. Ay, mama, sən dayan. Axıda da at, tır, plağı yaxır. Qarışdır, yine bir ikisin. At, pırtlağı nə? At, pırtlağı yaxır. Bizim bu qızın məsələsi necə olacaq? Var yoxdur ki bu. Qaynatadan yarmayıb. Qəna! Deyilən biz də komandaya götürsün də. Mən bu işə düzəlmək üçün...
yanlış demişim. Ödəşin. Ben bu şirkette Saliton Mağazalar Şəbəkəsi, Berga Çayları və Bizonun baş sponsorluğu, Möcüzə Yağları, Bizim Süfrə və Olivia Zeytun məhsullarının xüsusi sponsorluğu ilə Qız Atası serialı başa çatdı.